və hürmətli konferans iştirakçıları. Çıxışıma başlamamışdan öncə bəzi fikirlərimi sizinlə bölüşmək istəyirəm. Bir neçə gün bundan öncə mən Respublika Qadınlarının 4-cü qurultayının nümayəndəsi idim və oradakı iştirakçı qadınları və xaricdən gəlmiş nümayəndələrin bizim qadınlar haqqında dediyi xoş sözləri eşitdikdə çox qürur hissi keçirdim və çox duygulandım və eyni hissləri bugün də sizi burada gördükdə yaşadım. Biz sübut etdik ki, doğrudan da qadın böyük qüvvədir və biz qadınlar istənilən anda və istənilən halda birləşə və həmrəy ola bilirik. Gəlin bu birləşməmizi və həmrəyliyimizi alqışlayaq. Əziz iştirakçılar, qədim və zəngin tarixə malik olan Azərbaycan yüzilliklər boyu daxili və xarici proseslərin mərkəzi olmuşdur. Qonşu dövlətlər öz siyasi və iqtisadi maraqlarını təmin etmək üçün daim ölkəmizə hücumlar etmiş. Lakin bununla belə Azərbaycan xalqı milli və mənəvi dəyərlərini qoruyub saxlamış və varlığını sübut etmiş dünya sivilizasiyasına öz töhfələrini vermişdir. 20-ci əsrin sonlarında tarixi proseslərin inkişafı və xalqın mübarizə əzmi nəticəsində Azərbaycan yenidən dövlət müstəqilliyini qazanmışdır. Azərbaycanın siyasi, iqtisadi və coğrafi mövqeyi onun ərazisinin və dövlətinin taleyini müəyyən edir. Odur ki, Ana Vətən Partiyası başlıca vəzifəsini beynəlxalq normaları əsasında Azərbaycanın ərazi bütövlüyünün təmin edilməsində və vahid Azərbaycan cəmiyyətinin qurulmasında görür. Bütün bu prinsiplərə xidmət edən Ana Vətən Partiyası öz mübarizəsini daim davam etdirərək üzvlərinin sayını durmadan artırır. Keçmişdən gələcəyə bütün mədəniyyətləri qadınlar özləri çiyinlərində daşıyırlar. Azərbaycan qadınının fəal rolu müxtəlif əsərlərdə də öz əksini tapmışdır. İdman sahələrində də fəal nümayiş etdirmişdir. İlk kimyaçı qadın İzzət Orucova, ilk opera müğənnisi Şövkət Məmmədova, Azərbaycan bestseller çempionları Aynur Sofiyeva, Zemfira Mehdiyadinova, güclü potensialı olduğunun əsrlər boyu bütün dünyaya çatdıran yüzlərlə qadın siyasətçilərimiz, alimlərimiz, mədəniyyət və incəsənət xadimlərimiz olur. Yalnız onların ailə tərəfindən dəstəklənməsi və başa düşülməsi Respublikamızın hər bölgəsində heç də eyni səviyyədə deyildir. Qadınlar həmişə cəmiyyətin aparıcı qüvvəsi olmuşdur. Sadəcə kişilərin öndə olduğu cəmiyyət tam inkişaf edə bilməz. Qadınların məsləhətləri nəzərə alınmazsa, həmin ölkədə, şəhərdə, kənddə, ailədə tərəqqidən, inkişafdan söhbət edilməz. Son əsrlərin texnoloji nailiyyətləri qadınların həm məişətdə, həm də istehsalatdakı rolunu dəyişmişdir. Qadın və kişilər arasındakı bərabərlik, gender bərabərliyi kimi qəbul edilir. Gender bərabərliyi bir çox ölkələrdə, o cümlədən inkişaf etmiş ölkələrdə də mövcuddur. Qurarlıq yerində, yaxud arvanın dediklərinə qulaq as, amma əksini et ifadəsini kişilərdən kişilərə rast gəlməsidir. Hürmətli Prezidentimiz İlham Əliyevin xanımı Mehriban Əliyeva da bugün bizim xalqımıza gözəl nümunədir. Azərbaycan Respublikasında qadın hüquqlarını qoruyan qanunlara və bu qanunlara nəzarət edici orqanlar da var. Ancaq bütün bunlara baxmayaraq qadın hüquqları tapdanır və bunlar milli mentalitet adı ilə qələmələr edilir. Ölkədə dağılan ailələrin sayı günbəgün artır. Ənənəvi ailə modeli demək olar ki, yox olmaq üzrədir. Statistikaya görə 39 min nikah bağlanır ki, bunun da 6 mini pozulub və bu rəqəm də təxmini göstərir. Nəzərə alsaq ki, uşaqlar bizim gələcəyimizdir və ölkəmizin taleyi onlardan asılıdır. Onların müdafiəsinə qalxmaq bizim hər birimizin müqəddəs borcudur. Valideyn himayəsində olan uşaqların müdafiəsi ilk növbədə onların valideynləri tərəfindən təmin edilir. Lakin valideyn himayəsindən məhrum qalmış uşaqların cəmiyyətdə çox böyük qayğıya və diqqətə ehtiyacı var. Cəmiyyətdə xoşa gəlməz hallardan biri də ailədə övladlar arasında ayrı-seçkilik hallarının olmasıdır. Oğlanlara qızlardan daha çox diqqət, şəxsi baxışlarını formalaşdırmaq üçün onlara daha geniş imkan yaradılır. Nəticədə oğlanlar sərbəst, inanlı və arxayın olurlar. Ulu
Önderimiz Heydər Əliyev ailənin təlifini belə vermişdir. Ailə xüsusi mürəkkəb insan münasibətləri aləmidir. Burada yüksək bir nəzakət, həssaslıq, şəxsiyyətin ləyaqətinə, ailənin mənafeyinə hürmət və ehtiram lazımdır. Qadınlar ailədə çox zaman iqtisadi cəhətdən asılı qalırlar. Gender bərabərliyinə mane olan qızların təhsili, tərbiyəsi, qadın zorakılığı, cinsi ailə seçkili, erkən nikah hallarının aradan qaldırılması sahəsində Respublikamızda çox ciddi işlər görülməkdədir. Azərbaycan qadınlarının ən fəallarını, savadlarını, partiya işini cəlb etməklə Ana Vətən Partiyasını ölkənin öndə gedən partiya səviyyəsinə çatdırar. Artıq prezident seçkilərinə bir neçə ay qalır və çıxışımın əvvəldə də dediyim kimi biz layiqliyinin namizəd olmasının tərəfdarıyıq. Hər kəs sağlayıram, əziz partiya yoldaşlarının və konferans iştirakçılarını. Bugün bildiyimiz kimi, bura Ana Vətən Partiyasının Qadınlar Şurasının ikinci konferansını qeyd etmək üçün toplaşmışıq. Və buna görə də qadın amilinin cəmiyyət və dövlət həyatı üçün əhəmiyyətindən öz çıxışımda söhbət açmaq istəyirəm. Əvvəla qadınların cəmiyyətdə rolunun artmasını şərtləndirən amillər, müasir çıxışlar, dünyada gedən proseslərdir. Azərbaycan da yalnız yerləşdiyi coğrafi məkanla məhdudlaşmır. Ölkəmizdə gedən proseslər də dünyada gedən proseslərin tərkib hissəsidir. Təbii ki, biz də bundan kənarda qala bilmərik. O cümlədən Azərbaycanda mövcud olan qadın hərəkatı, qadın problemlərinə olan münasibət, bu yöndə rəsmi dövlət siyasəti, beynəlxalq aləmdə gedən proseslərin tərkib hissəsidir. Önəmli olan budur ki, bu məsələlərə diqqət daimi diqqət mərkəzindədir. Ayrı-ayrı qabaqcıl ölkələrdə, beynəlxalq təşkilatlarda bu məsələ diqqət mərkəzində olmaqla yanaşır, dövlət və cəmiyyət həyatında, qərar qəbul prosesində, münaqişələrin həllində, təhlükəsizlik məsələlərində və digər vacib məsələlərin həllində qadınların fəaliyyətinin artması qarşıda bir hədəf kimi durur. Azərbaycan da bu çağırışlara çox müsbət cavab verir. Azərbaycan qadınları ictimai-siyasi həyatda kifayət qədər fəaldırlar. Əlbəttə ki, imkanlara baxmayaraq, digər seçimlərdən qadınlarımız ictimai-siyasi fəal qadınlarımızdan daha çoxdur. Biz bunu təbii ki, seçimlə əlaqələndiririk. Düşünürəm ki, partiyamız bu istiqamətdə fəaliyyətlərini daha yaxşı təşkil etmək üçün çox böyük imkanlar almalıdır. Bildiyimiz kimi, dövlətin qadın hüquqları ilə bağlı müəyyən siyasəti vardır. Bu, müvafiq dövlət qurumları tərəfindən həyata keçirilir. Ana Vətən Partiyası Azərbaycanda siyasi partiyalardan biridir ki, qadın amilinin cəmiyyət və insan həyatı üçün əsl mənada əhəmiyyətini qəbul edir, dərk edir və bunu reallaşdırmaq üçün ciddi addımlar atır. Şəxsən öz timsalımda söyləyə bilərəm ki, Ana Vətən Partiyasının sıralarına qoşulduğum gündən öz arxamda böyük güc hiss etmişəm və bu gündə necə həmin gücü özümdə hiss edirəm. Bu güc partiyamızda olan digər üzvlərdə bu gücə sahibdirlər. Eləcə də partiyamızın digər üzvləri həmişə özümdə, şəxsən öz timsalımda deyə bilərəm ki, partiyamıza qoşulduğum gündən həmişə özümə qarşı diqqət, qayğı görmüşəm və hər hansı bir məsələlərindən uzaqlaşdırma halları ilə isə qətiyyən rastlaşmamışam. Bildiyimiz kimi qadınlara qarşı zorakılıq dünya miqyaslı bir problemdir. O nə coğrafi sərhədlər, nə də yaş həddi tanıyır və heç bir etnik qrup və ya dini qrup məlumatı və əlaqədən sığortalanmamışdır. Xüsusən silahlı münaqişələr zamanı qadınlar kütləvi şəkildə qəddar zorakılıq əvanın əməllərinin qurbanı olurlar. Azərbaycan xalqı da öz təcrübəsində bunun acı nəticələrini görmüşdür. Ermənistanın ölkəmizə silahlı təcavüzü nəticəsində minlərlə azərbaycanlı qadın həlak olmuş, yaralanmış və digər təhqirlərə məruz qalmışdır. Bu gündə yüzlərlə əsir və girov qadın Ermənistanda və Azərbaycanın işğal olunmuş ərazilərində dözülməz şəraitdə saxlanılır, məcburi əməyə cəlb edilir və digər zorakılıq hallarına məruz qalır. Azərbaycan cəmiyyətində qadına hörmət təməl dəyərlərdən olub, xalqımızın əxlaqını və mentalitetinin dərin qatlarına söykənir. Qadınlara qarşı hər bir zorakılıq halı, o cümlədən məişət zorakılıq halları cəmiyyət tərəfindən həmişə mənfi qarşılanmışdır. Cəmiyyətin bu vəlayə aşikar mənfi münasibətinə və dözümsüzlüyünə son illərdə Azərbaycan dövlətinin bu sahədə həyata keçirdiyi tədbirlərə baxmayaraq, bütün dünyada olduğu kimi Azərbaycanda da hələ də qadına qarşı zorakılıq problemləri mövcuddur. Məişət zorakılığı qadınların hüquqlarının ciddi pozuntusu hesab edilməlidir. Onu da bilək ki, ailədə, xanıma, qıza qarşı münasibət necədirsə, gələcəyimiz də o cürdür. Çünki gələk də ailədə şiddət görən qız övladı, hansı ki gələcəkdə ana olacaq, gələcəyi yetişdirdikləri övlad da cəmiyyət üçün yararsız olacaq.
Sonra gənclərimiz arasında uğurlu kullar, kamaniya kimi halların artmasını müşahidə edirik. Düşünürüm ki, bunların hamısının səbəbi qadına qarşı olan şiddətin nəticəsidir. Siyasi prosesləri izləsək, görərik ki, cəmiyyət tərəfindən o partiya daha ciddi şəkildə hörmət və rəğbətlə qarşılanır ki, orada qadınların rolu və fəallığı yüksəkdir. Bu baxımdan Ana Vətən Partiyasının göstərən qadın qurumları, ana vətənçi qadınların əlaqələrini qurmaq, tüm bunlar Ana Vətən Partiyasının Qadınlar Şurasının qurulmasını təmin etməyə çalışacaq. Diqqətinizi görürüz, təşəkkür edirəm. Hörmətli konferans iştirakçıları, konferansın ikinci məsələsi ilə bağlı, birinci məsələsi ilə bağlı Azərbaycan qadınlarına müraciət qəbul edir. Mən məni sizə çatdırmaq üçün Həcər Məlikovaya söz verilsin. Ana Vətən Partiyası Qadınlar Şurasına Azərbaycan qadınlarına müraciət edir. Əziz analar və bacılar, biz AVP vətənkeş qadınların konferans iştirakçıları yaşadığımız müasir dövrdə dövlət müstəqilliyimizin möhkəmləndirilməsi, vətənimizin erməni işğalından azad edilməsi, xalqımızın firavan, xoşbəxt gələcəyə uğrunda mübarizədə üzərimizə düşən vəzifənin məsuliyyətini dərk edirik. Bilirik ki, Ana Vətən Partiyasının qadınlar, qadın siyasəti onun proqram vəzifələrindən, Azərbaycan xalqının müdrik və humanist adət-ənənələrindən, zərdüşt təlimindən, gözəllik və saadət əsərinin müəllifi, Bəhməniyar fəlsəfəsindən, Nizami, Nəsrəddin Tusi, Dədə Qorqud ideyalarından, Füzuli eşqindən, Nəsimi hikmətindən, Molla Pənah Vaqif poeziyasından, Mirzə Fətəli Axundov qüdsiyyətindən və dövrümüzün mövcud reallığından güc-qüvvət alır. Azərbaycan xalqının qadına, ana və bacılarımıza ölü məhəbbət və sevgisi onun zəngin, mənəvi, mədəni, irsində, folklor yaradıcılığında ol-bol dastanlaşıb, nağıllaşıb, bayatı və mahnılarımızın musiqisinə, ruhuna çevrilib. Xalqın yaratdığı bütün möhtəşəm obrazlar kişi və qadın bərabərliyinin canlı təcəssümüdür. Xalqın yaddaşında Leylisiz Məcnun, Nigarsız Koroğlu, Həmidəsiz Mirzə Cəlil, Sonasız Cəfər Cabbarlı, Dilbərsiz Mikayıl, Müşfiq, Zərifəsiz Heydər, Mehribansız İlham yoxdur. Bu da milli təfəkkürdən və xalqın öz saf təbiətindən irəli gələn bir məziyyətdir. Hətta bir çox hallarda ədiblərimiz qadınları daha tədbirli və müdrik təsvir edib. Dahi şairimiz Nizami Gəncərinin bütün qadın qəhrəmanları fəhim, fərasət və fəzilətdə müasirlərdən bir addım öndədir. Etiraf etməliyik ki, bugün də Azərbaycan qadını cəmiyyətdə kişilərdən bir addım irəlidədir. Evin, ailənin, məişət qayğıları demək olar ki, bütünlüklə qadınların çiynindədir. Onlar kişilərlə bərabər ailənin bütün problemlərinə, çətinlik və əziyyətlərinə şərikdirlər. Hətta bir çox hallarda onlar bu yükü tənha çəkməli olurlar. Ailəni dolandırmaq, uşaqları oxutmaq, onlara təlim, tərbiyə edilmək bilavasitə qadınlarımızın üzərinə düşür. Danılmaz faktdır ki, erməni daşınan qəsibkarlarının 1988-ci ildən başlayaraq ölkəmizə hərbi təcavüz etməsi, soydaşlarımızın qərbi Azərbaycandan qovulması, Dağlıq Qarabağ və onun ətrafındakı 7 rayonun işğal edilməsi, 1 milyondan çox soydaşımızın məcburi köçkün və qaçqın vəziyyətinə düşməsi, bugünə tək davam edən 25 illik savaş səngərlərində həlak olan əllərin itkisi qadınlarımızı ağır möhnət və münasibət müsibətlərə məruz qoymuşdur. Şəhid ailələrinin şərəf və ləyaqətlərini uca tutan, şəhidlərin yadigarlarına və qamçılarına analıq edən belə qadınlarımıza eşq olsun. Millətçi erməni daşnaq qəsifkarlarının xalqımıza qarşı törətdikləri cinayətlər, zorakılıq halları, qarət və qəsidlərin bütün dözülməz dramatik gərginliyi, faciə və münasibətlərini hamıdan çox yaşamış və yaşamaqda olan müasir Azərbaycan qadını bugün düşməndən qisas alacaq vətənpərvər yeni nəsli yetişdirməkdədir. Mübariz İbrahimov kimi qəhrəman oğullarımızı dünyaya gətirən, onu igid, əsgər səviyyəsinə qaldıran Azərbaycan qadını düşmənə qarşı oğlun və ya ölüm mübarizəsində ön cəbhələrdədir. Analarımızın tərbiyə etdiyi müasir nəsil vətəni yalı düşməndən xilas edəcək və üç rəngli bayrağımızı İrəvanda, Xan kəndində, Zəngəzurda, Medibasarda, Şuşada, Göyçədə, Ağdamda, Qubaqlıda dalğalandıracaqdır.
Ana vətən partiyası öz övladlarının fikrən və ruhən doğma vətənin azadlığı uğrunda mübarizəyə hazırlayan ana və bacılarımıza var olsun deyilir. Onların zəhməti hədər getməyəcək və yetişdirdikləri iqidlər doğma elbomuzu yağı düşməninə təmizləyib öz torpağına sahib çıxacaqlar. Qarşıdan prezident seçkiləri gəlir. Hər zaman olduğu kimi 2013-cü il prezident seçkilərində də qadınlarımızı fəal vətəndaşlıq mövqeyi nümayiş etdirməyə, güclü demokratik Azərbaycana, ümumilli liderimiz Heydər Əliyevin siyasi kursuna səs verməyə çağırırıq. Əziz analar və bacılar, xalqımız vətənə ana vətən, torpağa ana torpaq, təbiətə ana təbiət deməklə bu nemətlərin nə qədər ucaq, yüksək və müqəddəs olduğunu diqqətə çatdırmaq istəyir. Xalqımız çətin anlarda vətənə, torpağa, çörəyə, anaya and içib. Biz də bu anda sadiqik, vətənimizin ərazi bütövlüyü, torpaqlarımızın azad edilməsi uğrunda mübarizəni qələbə edib davam etdirəcəyimizə and içirik. Yaşasın azad, bütöv və müstəqil Azərbaycan. Bakı şəhəri 29 iyun 2013-cü ildə partiyamızın çox hörmətli sədri, millət vəkili Fəzail Ağamaliyevi. Dəyərli analar, dəyərli bacılar, hörmətli konfrans iştirakçıları, mən hər şeydən öncə bugünkü konfransın təşkilinə və yüksək səviyyədə keçirilməsinə görə sizin hər birinizə dərin minnətdarlığımı və təşəkkürümü bildirirəm. Yeganə xanımın məruzəsində Azərbaycan qadınlarının bütövlükdə Azərbaycan cəmiyyətində oynamış olduğu rol, onun tutmuş olduğu yer lakonik şəkildə və deyərdim ki, həm də olduqca maraqlı bir formada argumentləşdirilmiş şəkildə təqdim olunur. Və uğurlarımızdan da danışıldı. Qadınlarımızın o cəmiyyətdə, Azərbaycanın həyatında əldə olunan tövbəqiyyətlərdəki yeri və rolu da deyildi. Eyni zamanda problemlər üzərində də dayanıldı. Bu olursa belə də olmalıydı və mən deyərdim ki, bu əslində məruzənin siyasi yükünü də artırdı, onun məzmunu da yüksək səviyyədə təqdim olunmasına əsas verdi. Mən əlbəttə sizə tarixi demək istəmirəm, ancaq biz onu demək istəyirəm ki, Azərbaycan qadını, hər halda biz oxumuşuq bunu, həm tarix kitablarından, həm bədii ədəbiyyatdan hər zaman öz həyat yoldaşları ilə, ərləri ilə bərabər, bacılar, qardaşları ilə birgə Azərbaycanın istənilən sahədəki çətinliklərinə sinə gəlmişlər, birgə sinə gəlmişlər. Heç zaman Azərbaycan qadını ən çətin anlarda belə həyat yoldaşını tək buraxmamışdır. O, imkan daxilində əlinə qılınc alaraq, əlinə tüfəng alaraq, əli ilə bərabər döyüşlərdə iştirak etmiş, gücü çatmayanda əlini ruhlandırmış, onunla bərabər olduğunu önə çəkmişdir. Bugün Azərbaycan dünyaya inteqrasiya olunur. Çox tez-tez deyildiyi kimi qərb demokratiyasını mənimsəməyə çalışır, bu demokratiyadan bəhrələnmək istəyir. Əlbəttə, biz də istəyərdik ki, dünyanın demokratik dəyərlərinə təkcə Avropan deyil, deyək ki, məgər Yaponiya qərb deyil, onda bu demokratik dəyərləri yoxdur. Məgər bugün Cənubi Koreya, Singapur, digər bu kimi şərq ölkələrində demokratiya, yüksək səviyyəli inkişaf yoxdur. Ona görə də, belə deyək, dünyanın demokratik dəyərləri və məhdud şəkildə götürsək qərbə inteqrasiyanın əlbəttə müsbət tərəfləri də var, mənfi tərəfləri də var.
Mən bunları sizə deməliyəm. Əlbəttə biz çalışmalıyıq ki, bu dəyərlərin, bu ənənələrin, demokratik xəttin, deyilən bu xəttin müsbət tərəflərinə götürür. Onun eybəcərlərini qəbul etmək. Mən bilir məclisdə hər zaman bu mövqədə dayanmışam. Və Azərbaycanın adət ənənələrinə sədaqət nümayiş etdirməyi hər zaman vacib hesab etmişəm. O demək deyil, mən konservativəm, köhnə fikirliyəm, yox. Müasirlik köhnə ənənələr üzərində, daha doğrusu müsbət, tarixin sınaqlarından çıxmış ənənələr üzərində qurulmursa, o havadan asılı vəziyyətdə qalır. O sabun köpüyü olur. Hər bir xalqın tarixin sınaqlarından çıxmış çox müsbət, çox dəyərli ənənələri var. Və təsadüf deyil ki, dünyanın ən müxtəlif vaxtlarında Azərbaycana səyahət edən, Azərbaycana gələn, Azərbaycana tanış olan, Azərbaycanda qadınlarla kişilər arasındakı münasibətlərə böyük bir heyranlıqla yanaşmış, onu etiraf etmişlər. Bu qadının hər şeyin əvvəl abırlı, əyal olması, qadının hətta qardaşından belə utanması, ərinin, həyat yoldaşının yolunu gözləməsi, balalarını yüksək səviyyədə tərbiyə etmək bacarığı və bu uşağının böyütməsində ərinin qarşısında göstərmiş olduğu çox böyük fədakarlıqlar. Bu başqa millətin qadınlarında təsadüf edilən hallar deyil. Bu hər birimizdə baş uzaqlığı gətirən və bugünə qədər gəlib çatmış olan bizim ulu nənələrimizin bizə vermiş olduğu, təqdim etmiş olduğu ərmağandır bir qorumağa hər zaman ehtiyac olmuş olduğu bir ənənədir. Biz bunu qorumalıyıq hökmən. Biz bundan yana çıxa bilməliyik. Çıxırsa, çıxırıq sonda Azərbaycanın olur. Olurluq tamam başqa bir, bilmirəm, adına nə demək olur. Biz Avropanın ifadəyə görə çox özür istəyirəm. Gender bərabərliyi adı altında əxlaqsızlığını qəbul edə bilmərik. Buna yol vermək olmaz. Biz heç bir zaman razı ola bilmədik ki, Azərbaycanda, Avropada da olduğu kimi xoşa gəlməz cəmiyyətdə münasibətlər yaradan qanunları qəbul edək, kişi ilə kişinin evlənməsinə razılıq verək və bunu alqışlayaq. Bu bizə, bizim mentalitetimizə, bizim adət-ənənələrimizə uyğun gəlməyən hallardır. Bugün əslində Azərbaycanda müasirliyi ilə, yəni bugün Avropanın o xoşa gəlməz müasirliyi ilə Azərbaycanın sınaqlardan çıxmış adət-ənənələri arasında çox ciddi mübarizə gedir. Çox böyük çəkişmə gedir. Və bu mübarizədə hansı ailədə o konservativlik, ailə münasibətlərində adət-ənənələrə söykənəcək bir durum yoxdursa, bu cür gənclər tez istiqamətlənirlər başqa tərəfə və beləliklə, istər qız olsun, istər oğlan olsun, ailə münasibətlərində böyük problemlər əmələ gəlir və boşanmaları sahib çoxalır. Analar və bacılar, bunu da etiraf etməliyəm ki, bir çox hallardan ağıllı qadınları kişilə qəbul edirlər. Ağıllı qadınlara kişilərin qısqanclığı olur. Əlbəttə, onda siz də çalışın ki, ağılsız, ağıllı qadın olur, ağılsız ərə getməyin. Bir sonra probleminiz olmaz. Öz tayınızı tapın. Qoy ağılsız müəyyətli olur, ailə qursun. Ağıllı da ağıllıyla. Onda düşünürəm ki, boşanmaların səhiyyə tərzində azalmış olar. Bugün Azərbaycanda gender bərabəri ilə bağlı ən müxtəlif diskusiyalar gedir. Azərbaycanda hər zaman qadının qadın yeri olub, kişinin kişi yeri olubdur. Məgər, biz bədii ədəbiyyatdan bunu oxumuşuq. Azərbaycanda müsəlman dünyasında çadır əleyhinə mübarizə aparan və bu çadırı, yəni qadın hüquqlarının pozulmasının mühüm göstəricilərindən biri olan bu missiyanın, bu hərəkatı Azərbaycan qadını etməyibmi? Əgər yadınıza gəlirsə, bu Cəfər Cabbarlının Sevin piyesində də öz əksini tabi ifadə olunur.
Azərbaycan qalbi hər zaman azad olub. Və azadlığın nümunəsi kimi cəmiyyətdə fəaliyyət göstərir. Öz paralarını da azad düşüncəli, azad fikirli və müstəqil böyüdür. Azərbaycan qadınlarının bu gün üzərində əlbəttə mühüm vəzifə düşür. Bu da övladlarımızı yüksək, daha böyük, yüksək vətənpərvərliklə, yüksək vətənpərvər ruhunda böyütməsidir. Onu Azərbaycanın dövlət müstəqilliyi, azadlığı və ərazi bütövlüyü uğrunda mübarizədə şəhid olmağa hazırlamalıdır. O zirvəyə qalxmağı öz övladına aşılamalıdır. Övladlarımızın tərbiyəsi analarımızın layihəsindən keçir. Uşağın hələ dil açılmayanda qulaq eşidir. Onun qulağına vətən sevgisi aşılamaqla bərabər hökmən hökmən deyilməlidir ki, ey Azərbaycan Türkiyə, ey Azərbaycan övladı, sənin bu dünyada bir nömrəli düşmənim orada deyilməlidir. Uşaqlarımızın bu qan yaddaşına yazılmalıdır və nəsildən nəsillərə ötürülməlidir. Bu olmayıb deyə, bayaq Qalib Əhmədoğlu da dediyi kimi, cənab prezidentin də dəfələrlə önə çəkdiyi kimi, Azərbaycanın tarixi torpaqlarında indiki Ermənistan yaranıbdır. Bu yaxınlarda millət vəkili Musa Uludun Zəngəzurun toponimləri adlı bir kitabının təqdimatı var idi. Orada 834 toponimin şərhi verilir. Orada bir dənə də olsun erməni adı yoxdur. Dərələr, çaylar, düzəmliklər, bulaqlar, dağlar, təpələr, hamısı təmiz türk toponimləridir. Oğuz türklərinin ayrı-ayrı qollarının, ayrı-ayrı tayfalarının adı ilə bağlı olan adlardır. O yerlər bizimkidir. Əlimizdən alıblar. Mən ümidliyəm ki, biz o yerləri qaydacaq. Tam ümidliyəm. Çünki ermənilər nə qədər millətçidirlərsə, o dərəcədə də onlar dövlətçi deyildir. Tarix və onların uzun müddət dövlətçiliyi olmayıbdır. Heç dövlətçi uğrunda onlar mübarizə də aparmırlar. Bugün bu dövləti yaradıb ermənilərə verən Rusiya olubdur. Bugün də onun arxasında duran Rusiyadır. Baxın, demokratik böhran var orada. İldə 40-50 mindən yuxarı gənc, qız və oğlan Ermənistanı bir yolu tərk edir. Hazırda 2 milyondan biraz yuxarı orada əhali var. Ümumi hesablamalara görə ermənilər özü etiraf edirlər ki, 2020-ci ilə qədər Ermənistanda cəmi 400 min əhali yaşayacaq. Həm də onların hamısı qoz olacaq. Biz o torpaqlara qayıdacaq. Ona görə də övladlarımızı o torpağa qayıdış üçün hazırlayın. Deyin onlara ki, təkcə Qarabağ deyin. İndiki şah altında olan Qarabağ deyin. Eyni zamanda deyin ki, Zəngəzur da, Göyçə də, Bedibasar da, Zəngibasar da, orada Pütövidə İrəman xanlığının əhatəsində olan bütün torpaqlar da Azərbaycan türklərinin, Azərbaycan xalqının torpağıdır. Biz ora qayıtmaq üçün, bəli, Lailə dediyimiz uşaqların indidən yaddaşına onları həkk etməliyik. Ana Vətən Partiyası, sözümü yekunlaşmaq istəyirəm, hər zaman Azərbaycanın müqəddəs məqsədləri üçün mübarizə aparıb və bu yolda kifayət qədər xalqımıza töhfələr verilir. Biz vaxtı ilə partiyanı yaradarkən onun adı ətrafında müəyyən müzakirələr getdiyi zaman dayandıq ana vətən anlayışının üzərində. Bunu dəfələrlə demişik və sizə də xatırlatmaq istəyirəm ki, ana da vətən də, ikisi də müqəddəs anlayışdır. Ana da müqəddəsdir, vətən də müqəddəsdir. Bunların arasında tam bərabərlik var. Ona görə də bu müqəddəsliyə biz hər zaman çalışmışıq ki, ləkə gətirməyək, körüyü salmayaq. Öz fəaliyyətimizlə o müqəddəsliyi qoruyaq, saxlayaq və başqalarına da
nümunə göstərək ki, bax, ananı, vətəni bu cür sevmək lazımdır, ona bu dərəcədə sədaqətli olmaq lazımdır. Mən ümid varam və tamamilə əminəm ki, bu cür Ana Vətən Partiyasının belə möhtəşəm bir konferansı və bu konferansın yeni seçilmiş olan Qadınlar Şurasının yeni rəhbərliyi, yeni bir əhval-ruhiyyə ilə və sizlər buradan yüksək əhval-ruhiyyə ilə, böyük vətənpərvərlik hissi ilə evinizə, iş yerlərinizə dönəcəksiniz və Ana Vətən Partiyasının Qadınlar Şurasının yeni, möhtəşəm bir mərhələsi başlayır. Bu yolda sizə uğurlar arzulayıram. Sağ olun. Rəğbətimiz var və onu sevirik. Sevgimizin də barisi nümunəsi bugün burada öz əksini tapdı. Fransı öz işimi başa çatdırır. Hər birinizə iştirakınıza görə təşəkkür bildirirəm. Və sizə parti işində və şəxsi işlərinizdə uğurlar arzulayıram.